Aleyküm selam ve rahmetullah. Kardeş soruşur ki, əqiq heyvanının əti necə paylanılmalıdır? Cevap budur ki, qurban bayramında kəsilən heyvanın şərtləri ve onun ətin paylanılması qaydası, forması əqiqdən fərqlidir. Demək olar ki, əqiq heyvanının şərtləri ve onun ətinin paylanılması məsələsi çox rahatdır və bu məsələdə sərbəstlik, genişliyi var. Necə ki, Şeyx Əlbən Rahimullah buyurur bunu. Məsələn, Qurban bayramında kəsilən heyvanın ətindən bir pay öz ev əhli üçün saxlayırsan, qalan bir hissəsini, məsələn, qohumlarından, qonşularından, ehtiyacı olanlara, kəsiblara paylayırsan, lakin əqiq heyvanının əti və onun necə paylanılması, necə nə formada istifadə edilməsində sərbəstsən. Çünki əqiqdə əsas olan qanın tökülməsidir. Yəni, qız uşağı üçün bir, oğlan uşağı üçün iki heyvanın kəsilməsi. Əsas olan o heyvanın kəsilməsidir. Ondan sonraki proses, yəni ətin paylanılmasında sən sərbəstsən. Yəni, istəsən hamısını paylayarsan kəsiblara, istəsən qonaqlıqlı verərsən, istəsən həmin o əti ilə bayram süfrəsi açarsan, istəsən oruz tutanlara iftar süfrəsi açarsan, yəni sərbəstsən. Necə istəsən, o cürdə hərəkət edə bilərsən. Həqiq heyvanının ətində bu cür genişliyi var. Doğrusunu Allah bilir.